Bismillahirrahmanirrahim. Değerli gençler, aziz valideynler, Uca Allah'ın rəhməti, xeyri, bərəkəti, salamı sizin və ailənizin üzərinə olsun. Əziz Allah sizə yeni, gözəl xeyir qapıları açsın. Sizi çalışmağa, xeyri, bərəkəti yaymağa təşviq etsin, yönəltsin deyirəm. Mənim gənclərlə bağlı videolarım davam edir və mən istəyirəm ki, öz müəllimlik təcrübəmi onlarla bölüşəm. Çünki təcrübə çox önəmli bir şeydir. Mən deyirəm ki, təcrübə hazır xəzinədir. Təcrübə hazır xəzinədir. Baxın, əmək vermədiyiniz, para xərcləmədiyiniz, zaman ayırmadığınız hazır xəzinədir. Amma o zaman xəzinə olur ki, siz gedirsiniz o xəzinəni öyrənirsiniz. Təcrübə deyirəm ki, gözəl gənclər, dəyərli gənclər, hazır xəzinədir. Yaxşı, gözəl, dünyanı da kimin irəli getmiş, inkişaf etmiş, böyük işlərə imza atmış insanlar varsa, lütfən, amma lütfən onların təcrübəsini öyrənin. Təcrübə hazır xəzinədir. Sizi gözləyir. İkinci, təcrübəyə ona görə ehtiyacınız var ki, insan həyata bir dəfə gəlir. Az müddət, çox da müddət deyil, bir dəfə gəlirik. Bu bir müddətdə az vaxtda çox iş görmək üçün hər şeyi oxumaq imkanımız yoxdur. Hər şeyə vaxt çatdırmaq imkanımız yoxdur. Nə edəcəyik? Hazır təcrübədən istifadə edəcəyik. Başqaları bunlara etdi, təcrübəni bizə qoydu. Ağıllı insan, ağıllı gənc həm də o təcrübədən gözəl şəkildə istifadə edə bilər. Ona görə də mən istəyirəm ki, təcrübəmi sizinlə paylaşam, dəyərli gənclər. İnsan bir şeyi niyə edir desəniz, insanın bu bütün hərəkətlərinin, davranışlarının əsasında mən deyirəm ki, özünə sevgisi var. İnsan nə üçün su içir? Çünki özünü çox sevir. Nə üçün özünü qorumağa çalışır? Nə üçün gözəl görünməyə çalışır? Çünki özünü çox sevir. Özünü sevən həm də özünü qoruyur. Özünü qorumağın da iki yolu var. Birincisi budur ki, gözəl gənclər, dəyərli gənclər, xeyir işlərə yönəltmək. Yəni özünü qorumağın iki dənə yolu var. Biri xeyirli olan, doğru olan, yaxşı olan, bərəkətli olan işlərə yönəlmək və onlara etmək. Bu insanı qoruyar. İkinci, bu yetməz. İkinci bir addım da atmanız zəruridir. O da nədir? O da yanlış olan işlərdən çəkindirmək. Çəkinmək, yanlış işlərin içinə girməmək. Əgər bu ikisini etsəniz, yəni xeyrə yönəlsəniz, şərdən çəkinsəniz, siz qorunmuş olacaqsınız. Qorunmağın düsturu budur. Və bu düsturu mən əziz Allahın kitabından öyrənmişim. Əziz Allah buyurur ki, əmri bil maruf, nəhi ənil münkər. İnsana deyir ki, ey insan, dəyərli olmaq istəyirsənsə, qorunmaq istəyirsənsə, ilahi rızanı qazanmaq istəyirsənsə, cəmiyyətdə xeyri, bərəkəti, doğruluqlara yay, ancaq bu yetməz, əziz Allah buyurur. Əmri bir maruf, işin bir tərəfidir. İkinci işi də edəcəksən, nəhi ənil münkər. Yəni, ey insan, həm də pisliklərin, zülmün, yalanın, iftiranın qarşısında dur. Onlardan da qorun, onlardan da çəkin, onlara girmə. Nəinki girmə, aktiv ol, yəni onlara qarşı dur. Baxın, Allah insanı qorumağın yolu nə qədər gözəl göstərib. Xeyrə yönəlmək, şərdən çəkinmək, sizi qoruyacaq gözəl insanlar. Ona görə mən istəyirəm ki, gənclər həm də İstədiyim məsələlərdən biri də budur ki, bizim gənclər özünü sevməyi öyrənsin. Hətta bəziləri deyirlər ki, özünü sevməyə bir ayıb iş kimi baxırlar, eyib iş kimi baxırlar. Özünü sevmək dəyərdir. Ağıllı insan, dürüst insan, doğru insan, özünə dəyər verən insan, güvənən insan özünü sevməlidir. Özünü həyatının mərkəzinə qoymalıdır. Özünə zaman, əmək, qaynaq ayırıb maya qoymalıdır. Özünü inkişaf etdirməlidir. Allahın ona verdiyi imkanları üzə çıxarmaq üçün əlindən gələn hər şey eləməlidir. Baxın, özünü sevmək çox önəmli bir dəyərdir. Biz gənclərə özünü sevməyi öyrədəcəyik. Deyəcəyik ki, özünü sevmək dəyərdir. Özünü sevməyən, özünə dəyər verməyən valideyni də sevməz ki, başqalarını da sevməz ki, vətənini də sevməz ki, bayrağını da sevməz ki. Öncə özünüzü sevməyi öyrənəcəksiniz, dəyərli gənclər. Əgər bizim təhsilin əsasına nəyi qoy desəydilər, mən birinci bunu qoyardım. Gənclərə özünü sevməyi öyrətmək. Təhsil insanlara anlam yükləməyi, anlam arayışını öyrətməlidir. Hədəfi öyrətməlidir. Həqiqəti öyrətməlidir. Təhsilin məqsədi budur, anlam arayışı. Hədəfi göstərməlidir. Hədəf seçməyi, hədəf tapmağı, özünü gerçəkləşdirməyi öyrətməlidir. İndi mən sizə bir müəllim olaraq öz təcrübəmdən çıxış edərək, dəyərli gənclər, özünü sevməyin əlamətləri nədir? Nəyi edəcəksiniz ki, özünüzü sevmiş olasınız? Bax, özünüzü sevsəniz, insanlar da sizi sevəcək. Heç kimi dəyişdirə bilməzsiniz. Özünüzü dəyişdirəcəksiniz.
Siz özünüzü dəyiştirsəniz sizə münasibətə dəyişəcək. Müəllimlik təcrübəsindən və oxuduqlarımdan çıxartdığım çoxlu maddələr var. Onları sizə bir-bir saymağa çalışacağam ki, özünü sevməyin əlaməti nədir? Mənə görə özünü sevməyin, bir insanın, bir gəncin özünü sevməsinin ilk əlaməti təmizkarlıqdır. Təmizkar olacaqsınız. Təmizkarlıq deyəndə də gözəl insanlar, gözəl gənclər iki şeyi nəzərdə tuturam. Biri maddi yönüdür, biri mənəvi yönüdür. Yəni paltarınız qəşəng, səliqəli, bahalı demirəm, təmiz deyirəm. Əliniz, üzünüz, dişiniz, saçınız, paltarınız, geyiminiz qəşəng, təmizkar olacaq. Təmizkarlıq cazibə yaradır, çəkici qılır, sizə maraq yaradır, sizi sevdirir. Sevilmək istəmirsiniz? Baxın, təmizkar ol. Təmizkarlıq sevgi yaradır, çəkir, enerji qaynağıdır. Kirli olanlardan qaçarlar, təmizkara gələrlər. Baxın, insanlar həm də yağışı nəyə görə sevir? Çünki yağış təmizləyir. İkinci də bu yetməz, həm də mənəvi təmizlik. Baxın, qəlbinizi kindən, paxıllıqdan, hiləgərlikdən, fırıldaqdan, iftiradan uzaq tutacaqsınız. Baxın, ağlınız təmiz olacaq. Ağlı təmizləmənin yolu elm öyrənməkdir. Qəlbiniz təmiz olacaq. Qəlbi təmizləmənin yolu imanlı olmaqdır. Vicdanınız təmiz olacaq. Vicdanın təmiz olması mərhəmətli olmasıdır. Baxın, maddi və mənəvi təmizliyi özünüzə birləşdirsəniz, bu demək ki, siz özünüzə sayğı duyursunuz. Siz özünüzü sevirsiniz. Mən bunu görsəm deyirəm ki, bir təmizkar insan görəndə deyirəm ki, bu insan özünə çox sayğı duyur. Görsən nə gözəl geyinib. Bahalı demirəm, nə gözəl geyinib, nə təmizkardır. Ətri yerində, özü yerində, paltarı yerində, səlqəsi yerində. Aman Allahım. İndiki gənclərin bir çoxunun paltarı yerinə sürünür. Şişədəki bütün zibilləri yığır, aparır. Səliqə yox, səhman yox. Azərbaycanda bir qəşəng söz var, tökülü bitir. Tökülü bitməyəcək, səliqəli olacaq. Səliqəli olmaq, təmizkar olmaq özünə sayğıdır, özünə sevgidir. İkinci, baxın, özünə zaman ayırmaq. Sizin ancaq özünüzə aid olan zamanınız olacaq. O zamanı heç kimlə bölüşməyəcəksiniz. Yəni, özünüzə zaman, əmək, qaynaq ayıracaqsınız ki, özünüzü gerçəkləşdirə biləsiniz. Duyğularınızı tərbiyə etmək. Duyğuları tərbiyə etmək üçün zaman ayırmaq, gözəl bir kitab oxumaq, gözəl bir musiqiyə qulaq asmaq, gözəl bir işin içində olmaq, gözəl bir rəsm əsəri çəkmək, əgər bacarırıqsa, ya da bir rəsm əsərinə baxmaq, gözəl bir filmə baxmaq. Heç kimlə paylaşmadığınız, ancaq sizə aid olan zamanınız varsa, özlərinizdə işləyirsinizsə, siz özünüzü sevirsiniz. Üçüncüsü, əxlaqlı olmaq. Əxlaq deyəndə mən çox tərif veriblər, mənim tərifim bundan ibarətdir. Əxlaqlı olmaq nədir? Əxlaqlı olmaq başqalarının haqqını nəzərə alaraq hərəkət etməkdir. Altından xətt çəkinmi bunun? Əxlaqlı olmaq deyirəm ki, başqalarının haqqını nəzərə alaraq hərəkət etməkdir. O da insandır, onun haqqı var. Ya da belə deyirəm, heç kimin haqqını yeməyin, kimsənin də sizin haqqını yeməsinə izin verməyin. Kimsənin haqqını yeməyin. Heç kimin də sizin haqqınızı yeməsinə izin vermirsinizsə, siz özünüzü sevirsiniz. Gələn, gedən sizə bir qapaz vurursa, sizi ələ salırsa, sizi aşağılayırsa, siz də buna reaksiya vermirsinizsə, sizin özünüzə sevginiz yoxdur. Özünüz sevən insan başqalarının onun əzməsinə izin verməz. Baxın, bu təkəbbür deyil, əsla təkəbbür deyil, özünə sayğıdır. Kimsə məni əzə bilməz. Mən də kimsəni əzmərəm. Baxın, əxlaqlı davranış budur, gözəl gənclər. Sonraki bəndim budur, baxın, cəsur olmaq. Gəncliyə yaraşan cəsarətdir. İnkişaf cəsarəti, cəsurları sevir. Cəsarətə mənim tərifim budur. Dar və zor anda ən doğru qərarı vermək bacarığı və o qərarı yerinə yetirmək bacarığıdır. Doğrusansa, özünə güvənirsənsə, tək qalsan belə dediyini yerinə yetir. Quran-ı Kərimdə Əziz Allah Həzrəti İbrahimlə bağlı buyurur ki, Həzrəti İbrahim tək olsa da bir ümmətdir. Bir insan necə ümmət ola bilir? Ümmət deyiləndə ağlımıza çoxluq gəlir, deyilmi?
Amma əziz Allah buyurur ki, Həzrəti İbrahim tək olsa da bir ümmətdir. Həzrəti İbrahim tək olsa da nəyə görə ümmətdir? Çünki dəyərləri var. Çünki o dəyərlər uğrunda mücadiləsi var. Tevhid uğrunda, ədalət uğrunda, xeyir uğrunda, bərəkət uğrunda tək qalsa da Həzrəti İbrahim yolundan dönməmişdir. Ona görə əziz Allah buyurur ki, Həzrəti İbrahim tək olsa da bir ümmətdir. Siz həqiqət yolunda, doğruluq yolunda tək qalsanız da cəsur olun. Cəsur olanlara ilahi yardım gələcək. Həzrəti İbrahimə gəlmədi. Həzrəti İbrahimin örnəyini Allah bizə nə üçün göstərib? Cəsur ol, dəyərlərin olsun, mücadilən olsun, irəlilə, mücadilə et ki, ilahi yardım gəlsin deyir. Əgər qorxaqlıq göstərirsinizsə, qorxaq olan özünə sevgisi yoxdur deyirəm. Bir gəncin özünü sevdiyinin əlaməti budur, cəsurdur. Dar və zor gündə ən doğru qərara həyəcanlanmır, özünü itirmir. Doğru qərarları alır və yerinə yetirir. Başqa bir maddəm budur ki, özlərində işləmək. Özlərində davamlı işləyirsənsə, baxın. Necə ki, hər gün mədənizin qidalara ehtiyacı varsa, insan hər gün özlərində işləməlidir. Hər gün mən ailə quranlara deyirəm ki, sevgi belə bir şey deyil. O mənim xanımımdır, o mənim ərimdir və bitdi, bitmədi. Hər gün sevgi istehsal etməlisiniz. Salamla, gözəl sözlə, məhəbbətlə, toxunmaqla, dəyər verməklə, bir çiçək almaqla, onun haqqını gözləməklə. Yəni, necə ki, mədəniz hər gün qida istəyir, su istəyir, ərzaq istəyir, yemək istəyir, nəfəs istəyirsiniz, eyni zamanda özlərinizdə, ağlınızın üzərində hər gün işləməlisiniz. Diqqət edin burasına. Ağlınızın üzərində hər gün işləməlisiniz. Ruhunuzun üzərində, qəlbinizin üzərində hər gün işləməlisiniz. Hər gün maya qoymalısınız. Ağlı ac buraxmaq cinayətdir. Allahın verdiyi əmanətə xəyanətdir. Qəlbi hər gün qəlbinizdən işləyəcəksiniz. Baxın, nəyə görə Allah namazı gündə hər gün bu qədər təkrar etməmizi istəyir? Çünki ey insan, özünə maya qoy. Diril ey insan, təmizkar ol ey insan, özünə maya qoy ey insan, hər an özünlə çalış ey insan. Sonra baxın, başqa maddəm budur, nizamlı, intizamlı olacaqsınız. Mən buna deyirəm, ölçüləbilir planınız olacaq. Ölçüləbilir plan budur. Nə zaman başlayır, nə qədər sürür, nə işi yerinə yetiririk, hədəfimiz nədir? Bunlar hamısı bəlli olmalıdır. Saat filanda filan işi görəcəm. Cədvəlimiz, qrafikimiz, nizamımız, intizamımız olacaq. Əgər həyatda başarı qazanmaq istəyirsinizsə, baxın, heç bir kəs, altından xət çəkirəm. Nizamı, intizamı, qaydası, cədvəli, ölçüləbilir planı olmayan heç bir kəs həyatda başarı qazanmamışdır. Nəyi, nə zaman edəcəyini biləcəksiniz. Əgər bir gənc nəyi, nə zaman edəcəyini bilirsə, ölçüləbilir planı varsa, mən deyirəm ki, o özünü sevir. Çünki özünə vaxt ayırdı. Baxın, görürsünüz, nə qədər intizam. Hər şeyin dəqiq vaxtı var. Baxın, məsuliyyətli olmaq. Bir gəncin özünü sevdiyini hardan biləcəyik? Məsuliyyətlidirsə oradan biləcəyik. Baxın, məsuliyyətli olmaq nə deməkdir? Özünə aid olan işlərin yükünü özlərinə götürəcək. Yük olmayacaq, yük alacaq. Özümüz öz işimizin məsuliyyətini, özünüz öz işinizin məsuliyyətini üzərinizə götürürsünüzsə, siz böyümüsünüz. Siz özünüzə saygı duyursunuz, siz özünüzü sevirsiniz. Çünki öz işinizin, məsuliyyətinin sizə aid olduğunu bilirsiniz. Məsuliyyətli gənc, özünü sevən gəncdir. Çalışqan olmaq. Baxın, bir insan tənbəldirsə, özünə sevgisi yoxdur. O Türklərin bir sözü var, rastgele yaşayır. Baxın, özünə sevgiyi duyan insan rastgele yaşamaz. Belə getdikdə həyatın axarına gedir, xeyr. Zamanını özü müəyyən edir, işini özü müəyyən edir, çalışqan olur. Tənbəllik özünə xəyanətdir. Tənbəl olmayacaq. Tənbəlsinizsə özünüzü sevmirsiniz. Özünüzü sevməyin əlaməti çalışqan olmaqdır. Demirəm, hər işi mükəmməl etməkdir. Çalışqan olmaq əlindən gələn etməkdir.
Güzel gençler. Bakın hareketli hayat yaşamak. Bunun da iki yönü var. Hareket, her gün hareketi gezeceksiniz. Hareketli hayat. Hareketli hayat sağlam hayattır. Aynı zamanda sadece fiziki olarak hareket demiyorum. Ağlınız her gün hareketli olacak. Kalbiniz her gün hareketli olacak. Vicdanınız her an hareketli olacak. Yani elimle ağlı qidalandıracaksınız. İmanla, güzel sözlerle, güzel ahlakla imanınızı güçlendireceksiniz. Vicdanınızı merhametle her gün mayalayacaksınız. Her gün vicdanınızın merhametli olduğunu gösteren bir iş edeceksiniz. Hareket, maddi hareket ve manevi hareket özünüzde birleştirirse ben deyirəm ki, siz özünüzü sevirsiniz. Bakın, israftan uzak durursunuzsa özünüzü sevirsiniz. İsraf nedir bilirsiniz? İsraf, emeğe saygısızlıktır. Bir insan israf edirse başkasının hakkı yiyir. Ona göre Aziz Allah buyurur ki, Allah israf edenleri sevmez. Qənaətkarsınızsa, neyi, ne zaman yerinde edecek işlerinizi bilirsinizse siz özünüzü sevirsiniz. İsraf eden adamlar özlerini sevmezler, emeğe değer vermezler, insanlara değer vermezler. Bakın, içkiden uzak durursunuzsa özünüzü sevirsiniz. Kumardan uzak durursunuzsa özünüzü sevirsiniz. Sigaretten uzak durursunuzsa özünüzü sevirsiniz. Narkotik maddelerden uzak durursunuzsa özünüzü sevirsiniz. Bakın, israf, içki, kumar, narkotik maddeler, sigaret Allah'ın verdiği emanete, beden emanetine xəyanətdir deyirəm. Sağlam hayat tərziniz varsa ben deyirəm ki, bu genç özünü sevir. Güzel gençler, değerli gençler. Başkalarının hakkına girmeyecek yani. İsraf etmek başkalarının hakkını yemektir hem de. Bakın, okumak. Her gün okuyursunuzsa, yeni şeyler okuyursunuzsa. Bak, çok demirəm. Her gün 3 sayfa oku, 5 sayfa oku, ahırı ki oku, 10 dakika oku, 15 dakika oku, ahırı ki oku. Yeni şeyler oku, güzel şeyler oku. Roman da oku, şiir de oku, riyaziyat da oku, hayatı oku, çiçeği oku, böceği oku, yağışı oku, bir düşün, tefekkür et. Düşünmek nedir? Düşünmek özüne, bir insan düşünürse özüne sevgisi var. Okumak böyük nimettir. Bizim ilahi kitabımız oku emriyle başlayır. Okuyan genç özünü seven gençtir. Bakın, sağlam sosyal əlaqələriniz varsa, bakın, sağlam əlaqə deyirəm, sağlam, güzel dostlarınız var mı? Güzel rəfiqələriniz var mı? Sirdaşınız var mı? Sizi cəsarətləndirən, sizə ruh verən, dar və zor gündə yanınızda duran, arxanızda duran, əlinizdə duran, sizə dayaq verən dostlarınız, rəfiqələriniz, qardaşlarınız, bacılarınız, sosial mühitiniz, çevreniz var mı? Bakın, bunu sizin için kimse yaratmayacağı, özünüz yaratmalısınız. Məsuliyyət sizə aiddir. Güzel çevrenizi özünüz yaratacaksınız bakın. Çevreniz olmasa sizi udacaklar. Bakın, sürü olmayacaksınız. Sürü nedir? Qoşulmuşuq bir dəstəyə. Ağlımızı kiraya vermişik, vicdanımızı kiraya vermişik, əxlaqımızı kiraya vermişik, vaxtımızı kiraya vermişik. Özümüz düşünmürük. Ağamız ne deyir, onun dalınca gedirik. Bakın, bu özüne saygısızlıqdır. Siz sürü değil, şəxsiyyət olacaksınız. Yani eğer bir genç her şeyi sorguluyursa, sorgusal edirsə, sorgulamadan, anlamadan, araştırmadan, onu kabul etmirsə, onu özünü sevir. Kim ne deyir ona bakırsa, hiç araştırmadan, bakmadan, başkalarının arkasına düşüp gedirsə, biz ona fanatik adam deyirik. Xəstə adam deyirik. Bu bir xəstəlikdir. Ona göre güzel gençler, her şeyi sorgulayacaksınız. Sorgulayan bir nesil. Təhsil həm də bunu öğretmelidir. Anlamı öğretmelidir, hedefi öğretmelidir, sorgulamayı öğretmelidir. Özünüzü kabul edeceksiniz. Bakın, özünüz necə varsa, özünüzlə barışıqsınızsa, siz özünüzü sevirsiniz. Özünü kabul etmek, özünü sevmeyin əlamətlərindən biridir güzel insan. Bakın, insanlara salam vermek. Gençlerin çoxu, hamısını demirəm, salamı unudublar. Salam barıştır, salam sevgidir, salam senin medeniyetini gösterir. Bakın, salam vereceksiniz, bakın, nezaketli olacaksınız. Valideynlerinize saygı duyacaksınız. Valideynlerinizin her sözünü yerine getireceksiniz demirəm ama. Bakın, böyüdüğünüzün əlamətinin biri budur. Size bir müəllim kimi deyirəm və altından xətt çəkirəm. Böyüyen, yetkin olan genç valideyninin sözündən çıxar.
Ancak doğru yoldan çıkmaz. Tuttunuz mu ne dedim? Deyirəm ki, böyüdüyünüzün, məsuliyyəti üzərinizə götürdüyünüzün, artıq yetkin olduğunuzun, özünüzü sevdiyin əlamətinin biri budur ki, valideyninizin dediyi hər şeyə hə deməyəcəksiniz. Doğrulara hə deyəcəksiniz. Deyirəm ki, yetkin, cəsur, özünü sevən gənc valideynin sözündən çıxar, amma doğru yoldan çıxmaz. Bakın, hem valideynin sözündən çıxırsansa, hem de doğru yoldan çıxırsansa, bunun adı azğınlıqdır. Ona göre değerleriniz olacak, o değere uygun olanları kabul edeceksiniz. Valideynlerinizin hakkını vereceksiniz. Ananızın elinden öpeceksiniz. Değil mi? Bir insan valideynine saygı duyursa, bakın saygı duymak valideyn dediği her şeyi kabul etmek değil. Onun hakkını tanımaktır. Ona karşı saygısızlık etmemektir. Onun o valideynliği hakkını vermektir. Siz özünüzü seven gençsiniz. Ben özümü severim. Niye? Çünkü anamı çok severim. Atamı çok severim. Onların üzerimdeki emeğimi anlayıram ben. Bakın ne kadar güzel, sağlam bir münasebet olacak aramızda. Evlat valideynin kölesi değildir. Bunu valideynlere de söylüyorum. Evladınız sizin evladınızdır ama sizin mülkiyetiniz değil. Sizin köleniz değil. Ayrı, özel bir şəxsiyyətdir. Onların özlerini inkişaf ettirmesine, özlerini keşfetmesine, şəxsiyyət kimi formlaşmasının yolunu açın. Onları kölələşdirməyin. İzin verin şəxsiyyət olsunlar. Yardım edin. Yardım etmişsinizsə hiç olmasa mani olmayın. Bakın, özünü tanıtmak. Bu programın əvvəlində görürsünüz, mən deyirəm ki, bir təcrübəli müəllim sizinlə danışır. Təcrübəmi sizdən bölüşürəm. Bakın, bu tərifdirmi, bəli, təkəbbürdürmü? Əsla. Niyə görə? Çünki mənim sözümün arxasında əməyim var. Neçə illik əməyim var. Yetişdirdiyim insanlar var. Ona görə deyirəm ki, mən Azərbaycanın ən yaxşı müəllimlərindən biriyim. Bakın, mən də deyirəm ki, özünüzü təqdim edin. Ey güzel kızlar, ey igid oğlanlar, özünüzü təqdim edin. Özünüzü təqdim eləmək eyib değildir. Deyirəm, mən ağıllı qızam. Mən igid oğlanam. Mənim gözəl əl qabiliyyətim var. Mən gözəl rəsm çəkə bilirəm. Mən riyaziyyatı əla bilirəm. Mən gözəl ailə canlıyam. Mən uşaqlarla, insanlarla ünsiyyət qurmağı bacarıram. Mən gözəl pianoda çalmağı bacarıram. Mən gözəl şeir deməyi bacarıram. Mənim bu qabiliyyətlərim var. Bax, özünüzü təqdim edin. Bu sizin özünüze güveninizi gösterir. O saxta utanmalar var. Özünü gizleme, özünü utandırma, ne bileyim, bunlara gerek yok. Her genç özünü tanıtmağı bacarmalıdır. Kimse sizi sevmeye borçlu değil. Siz özünüzü sevdireceksiniz. Bildiniz mi ne diyelim? Kimse sizi sevmeye borçlu değil. Siz özünüzü sevdireceksiniz. Özünüzü təqdim edeceksiniz. Ağıllıyam, cesaretliyim, iradeliyim, bacarıqlıyım, falan işleri bacarırım, falan qabiliyyətlərim var, onları göstereceğim. Ben lider olmak istəyirəm. Ben dünyanın böyük alimi olmak istəyirəm. Böyük musiqiçi olmak istəyirəm. Böyük rəssam olmak istəyirəm. O kadar güzel el qabiliyyətim var ki, elə gözəl yeməklər pişirirəm ki, elə figurlar çəkirəm ki, elə gözəl rəsm çəkirəm ki, bak, bunu her yerde özünü təqdim elə. Özünü güzel, rahat təqdim edən gənc özünü sevmiş olur. Ben onlara belə deyirəm. Təqdim edin özünüzü. Bakın, özünü ifade etme bacarığı. Özümüzü ifade edəcəyik. Duygularımızı bastırmayacağıq. Bakın, bastırılan duygular bir zelzele kimi yığılar, bir gün partlayar. Duygularımızı, içerimizdeki duyguları, istəyir müsbət olsun, istəyir mənfi olsun, idare etmeyi öğreneceğiz. İdare etmeyen yolun biri de odur ki, onları bastırmayacağız, gizlemeyeceğiz, korkmayacağız. O duygularımızı açık bir şekilde ama medeni bir biçimde ifade edeceğiz. Bir şeyi sevmirsinizse, onu sevmediğinizi, istemediğinizi söyleyin.
Sizin bu təklifinize çok teşekkür ederim. Güzel teklif ama bu teklif bana uygun değil. Bakın bunu açık şekilde söylüyorum. Neyi sevmediğinizi, neyi sevdiğinizi onları ifade edin. Küsmeyin. Oturun müzakere edin. Bakın ne yazmışam buraya? Buraya yazmışam ki yüzde tebessüm olan insan özüne sevgisi olan insandır. Değerli gençler, tebessüm sevgi yaradır, cazibe yaradır. Sizi fərqləndirir, seçir. Yüzünüzde bakın tebessüm olsun diyelim. İndi Birleşmiş Milletler Teşkilatı xoşbəxtliyin ölçüsünü açıklamak için bir neçə bənd açıqlayıb. Onlardan ben size ikisini çatdırırım. Bakın ne söylüyorlar? Zenginlik değil, para değil, pul değil, maşın değil. Hansı insan huzurlu insandır değil. Bakın birinci bunu koyublar. Bir günde neçə dəfə gülürsünüz. Bakın deyirlər ki, bir günde neçə dəfə gülürsünüz. Ne kadar tebessümlüsünüz. Bakın stresin dermanı tebessümdür. Gülseniz stres kaçar. İkinci birisi nedir? Hansı insanlar huzurludur ölçüsünü söylüyorum. Beynəlxalq həkimlər, psixologlar yığışıb müəyyən ediblər. İkinci ölçü budur. Dikkat edin. Kararlarınızı özünüz verirsiniz. Bakın, kararını özü vermeyen genç insan huzurlu olabilmez. Hayatta kararınızı özünüz vereceksiniz. Eğer kararlarınızı özünüz verirsinizse, eğer yüzünüzde tebessüm varsa siz özünüzü sevirsiniz. Özünü seven genç kararını özü verer. Hayatının talihini özü müəyyən eder. Nihayet güzel gençler, özünüze güvenirsinizse özünüzü sevirsiniz. Güvenin içinde iki tane önemli değer var. Çok şey var, ben ikisini söylerim size. Biri budur şu, ben özümü değerli hissedirim. Bakın özünü değerli hisseden adam güvenilen adamdır. Özünüzü başkalarının layıklarının asıl etmirsən. Başkalarının rəyi senin için o kadar da önemli değildir. Aydınlığı sen özünü o kadar değerli hissedirsen ki, o kadar rahatsan ki, içi yeterlilik duygusudur. Güvenin içinde bu var. Özümü değerli hissedirim ve yeterliyim. Neye yeterliyim? İçimdeki imkanları üzə çıxarmağa, Allah'ın bana verdiği o misyanı yerine getirmek için özümü yeterli, kifayət sayıram. Bacararam bunu ben, ederim bunu ben. Ve son maddem de bu olsun güzel gençler. Bir kadar uzun oldu ama inanırım ki çok güzel bir sohbet oldu. Başkalarından, dikkat edin burasına, yardım istemek önemli şeydir. Size böyle izah edirlər ki ve Azerbaycan'da belə düşünürlər ki, çok insan, ben tecrübeden söylüyorum bunu. Yardım istemek zayıflık alametidir. Əsla. Yardım istemek güçlü olduğun alametidir. Güçlü insan yardım ister. Müəllimindən yardım ister, valideynindən yardım ister, devletinden yardım ister. Aziz Allah'tan yardım ister. Niye? Çünkü insan kusurludur. İnsanın her şey gücü çatmaz. Bazen biz yardım istemediğimize göre fürsətləri kaçırırıq. Doğru zamanda, ihtiyacımız olanda, doğru ünvandan yardım istemeyi bacarırsa biz özümüzü sevirik, özümüze değer veririk ve bu bize büyük fürsət kapılar açar. Değerli gençler, bugün ben size özünü sevmeyin alametlerini saymaya çalıştım. Hamısını saydım iddiasında değilim. Gücüm çatanları bir programa ne kadar sığarsa onları demek, paylaşmak istedim ki bir size yararı olsun. Özünüzü sevmeyi öğrenin. Özünüzü sevdirmeyi öğrenin. Özünüzü sevmeyi, özünüzü değer vermeyi, özünüzü sevdirmeyi öğrenin diyelim. Eğer siz bu hareketi etseniz size yeni hayır, bereketli kapılar açacak. İnşallah. Diyelim ki aziz Allah sizi sevsin, aziz Allah sizi sevindirsin, aziz Allah sizi sevdirsin. Beni dinlediğinize göre size teşekkür ederim. Var olun, sağ olun. Aziz Allah'ın sonsuz, sınırsız merhametine emanet olun. Güzel insanlar, değerli gençler.